Gecələr bağrıma daş basıb yattım. Yattım ki, gələsən yuxularıma. Sənsizlik vahimə, sənsizlik dəhşət, yardım et sənsizlik qorxularıma. Nə yuxuma gəldim, nə qorxum itdi, asılıq qalmışam yuxularımdan. Bəlkə də sənsizlik burada bitdi, bəlkə də yox oldum qorxularımdan. Bu yuxu, bu qorxu sevgi yoludur. Gedərsən sonsuza yuxularınla, varlığım onsuz da eşkin qurudur. Oyandım yuxudan qorxularımla.